Salam hörmətli izləyicilərim. Hamınızı salamlayıram. Hamınıza əvvəldən təşəkkür edirəm izlədiyinizə görə. Bugün sizə belə bir toxunuşu göstərəcəm. Bu həm rezinkaya gedən, həm də bütün sviteri, jaket, jilet, nə istəsiniz, papağa, şərf toxuyanda şərfə gedən bir toxunuşdur. Bu formada belə bir toxunuşdur. Çox qəşəngdir. Mənim xoşuma gəldi. Dedim, bəlkə sizin də xoşunuza gələr. Bunu bütün yığaq milin üstünə belə bir mil götürürəm. Bunun üstə yığıram ipi. Bir 20 ilmə yığın. 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 ilmə bəs eləyər. Mən elə gəlir bəs eləyər. Adi sadə toxunuşdur. Bunu indi toxumaq üçün birinci ilməni toxuyuram təzə başladığıma görə. İkinci ilməni tərs götürürəm. Tərs götürəndə bu ipi, əlimdəki ipi bununla bir yerdə götürürəm. İkincini tərs, düz toxuyuram. Bu ilməni yenə bu tərs ilməklə, ancaq tərs ilmələrdə milin üstə götürürəm, düzü toxuyuram adı qaydada. Bu yenə də belə götürürəm ikisini bir yerdə. Düzü toxuyuram. Yenə bunu tərs ilmənə bir yerdə belə ikisini bir yerdə götürürəm. Düzü toxuyuram. Yenə ikisini bir yerdə götürürəm, toxumuram. Ancaq düzü toxuyuram. Tərsləri belə bir yerdə 2 ilmə olur da, elə bir 2 ilmə olur. Düzü toxuyuram. Yenə bu ikisini bir yerdə götürürəm, düzü toxuyuram. Yenə bundan tərsi, ikisini bir yerdə götürürəm, toxumuram, düzü toxuyuram. Axıra qədər belə toxuyuram, düz. Bu da kənar ilmədir, bunu da toxuyuram. İndi tərs üzündən kənar ilməni toxumuram, götürürəm. Bu, o yandan düz olan ilmə bu yüzdən tərsdir. Bu yüzdən indi bu tərsləri yenə o tərəf, o bir sözdə olduğu kimi tərsləri ikisini bir yerdə götürürəm. O yüzdən götürdüyüm bu ikisi tərslə o adı ilmə. İkisini bir yerdə, ikisindən bir dənə çıxarıram formada. Yenə bu tərsləri ikisini bir yerdə götürürəm. Buradakı ikisini bir götürürəm. Düz. Bu tərsdir. Bu tərsi boyuna bir götürürəm. Burada o yüzden biri ilmə özü, bir də artırdığımız. Bu ikisini bir yerdə çıxardıram. Bir dənə düz. Tərsləri həmişə o yüzden də, bu yüzden də. İkisini tərsləri də artırırıq, artırma eləyirik. Düzlərdə yox. Düzlərdə 2 dənə olur. O yüzden tərs toxuduğuma görə bu yüzden aralığında 2-si olur. O 2-dən 1 dənə çıxarırıq. Bu tərslə bir yerdə götürdüm. Bu artırdığımdır. Bu da ilmə üstündəki. İkisini bir yerdə çıxardım düz.
tersi yana bile artırdım. Bu birisini düz. Yine tersi artırırız. Bu ikisini düz. Bu da kenar ilmedi. İndi teze teze bilinmiyor. Birazdan həmin toxunuşlar görünəcək. Bu yüzden bu ilmeği yine bir dana da ters. O yüzden ikisinden bir götürdük, bir oldu. Yani her iki yüzden götürürüm. Sıra kadar tersleri artırırız, düzleri ikisinden bir tane çıkarırız, yine bir ilme olur. Buradan iki artırırız, o yüzden bir tane olur. İki taneden bir tane çıkarırız, ona göre bir olur. Biraz toxunandan sonra həmin naxış buradan görünəcək. Bu büsüzdən yenə bu kənar ilməyi götürürəm. Bu ters bir dənə oldu. O yüzden iki idi. İndi düz bir dənə oldu. İndi yenə bunun üstünə birini götürüb bu iki dənəni bir eləyirik. İlmələrin sayı artmır. Bu yüzden iki olur. O yüzden ikidən bir eləyirik. Biraz toxuyandan sonra həmin naxış özünü gösterecek burada. Birden iki, ikiden bir. Burada ilmelerin sayı artmır. Kenar ilmeğini de tokuyoruz. Artık görünmeye başlıyor nakış. Yine birden iki, bu ikiyin bir eliyor. Bu birden iki, ikiden bir. Toxuduqdan sonra çok geçen görünen bir naxışdır. Köynəkləri istəsən rezinka istəsən, istəsiz də bütöv. Bütöv də o cür toxuyanda daha geçen görünür. Məncə rezinkadan bütöv toxumaq daha yaxşıdır. Biraz toxuyub göstereceğim size. Artık naxış özünü göstermeye başlayıb. Bir sıra yenə toxuyum. Göstermek için yenə. Yenə bu bir dənədən tərsləri də artırırıb. Bu düzləri bu yüzden bir dənə eləyirik. O yüzden düz olan bu yüzden ters olur. Üstüne birini götürüp çıxarırıq. İki dənəni bir eləyirik. Ki ilmələrin sayı düz olsun, artmasın. Ters ilmeğin üstüne götürürük birin, toxumuruq, düzü toxuyuruq. Yine tersi götürürük, toxumuruq, düzü ikisinden bir tane toxuyuruq. Axıra kadar her iki yüzden eynidir. Ters yüzü yoktu bunun. Her iki yüzden eyni toxunuşdu, eyni naxış kimi görünür. Artık naxış özünü göstərir. 200-dən də eynidir. Bu indi küçük formadır. O kadar seçilmir. Bu əvvəldən toxuduğumdur. Bu büyük biraz formadadır. Toxunuş eynidir. Sağ olun. Eğer beğendinizsə abunə olmağı, like atmağı da unutmayın. Gələn videolarda görüşənə qədər.